Və mən indi hal-hazırda bir daha telefon xəttinə qoşmaq istəyirəm. Zərdab, zəhmət olmasa, Zərdab rayonu Qoruqbağı kənd icra nümayəndəsi Oqtay İskəndərovu. Dünən biz onunla danışmışdıq itən atabala ilə bağlı informasiya üçün və aldığım məlumata görə atayla qızı hələ də gedən bu operativ və gücləndirilmiş daha doğrusu axtarışlara rəğmən hələ də onları tapmaq olmayıb. Niyə bu qədər gecikir, mən bilmirəm, amma hal-hazırda Oqtay müəllim də elə dünən də biz onunla bu saatlarda təxminən danışırdıq. Bu saatdan əvvəl də, bu saatdan sonra da demək olar ki, gec saatlarına qədər rayon icra nümayəndəliyi və kənd icra nümayəndəliyi orada olur. Oqtay bəy, hər vaxtınız xeyir olsun, salamlayıram sizi, Zaharbaş Əliyevdir. Bir daha xoş eşitdik sizi, amma sizdən bir xəbər eşitmək istəyirik. Hələ də axtarışlar davam eləyirmi atabalanın? Bəli, Zahar müəllim, hal-hazırda bir hadisə yerindəyib hal-hazırda. Bəli. Dünəndən bəri 3 əlavə qrupa gəlib. İkisi Bakıdan, biri Şəmkirdən. Xüsusi riskli qruplardır. Axtarışda gedir. Hal-hazırda rayon rəhbərliyi. Biz hamı buradadır, hadisə yerindədir. Bəli, bəli. Hələ ki, axtarışlar gedir. Axtarışlar indi döyülür. Hansı formaya keçib? Yəni, dünən Artıq ərazidə böyüdülür, belə deyək. İrəliyə doğru gedir. Burada xüsusi dalğıçlardır, çoğaltı gəzirlər. Bütün yani sərhəd boyu belə deyək, kür boyu bütün bütün sumatorlara müəyyən keçidlərə postlar qoyulub hamısına. Gecəli gündüz. Yəni orada yaxın ərazilərdə belə bir su keçidi varmı? Məsələn deyək ki, hardansa hara keçid üçün nəsə belə bir su. Yaxın ərazidə bizdə bu Ağcabədi ilə Zərdab birləşdirən kür çaynısından körpüdür. Aha. Ondan sonra gedir su kür boyunca bu su motorlarıdır. Əkin sahələrinə vurulan su motorlarıdır hamısı. Bu suyun içərisindədir o motorlar yoxsa? Bəli, bəli, bunlar suyun üstündə olurlar. Bunlar xüsusi şarların üstündədir onlar, yəni. Yəni onlara belə ilişmək, keçmək, onun içərisində ilişmək yox, o ərazidən keçəndə görünsün da. Ola bilər çar üzəyi irəlidən keçək bilinməz o mənada. Aydındır. Oqtay bəy, ümumiyyətlə bu hal-hazırda ora bilirəm ki, peşəkar briqada, Fövqəladə Hallar Nazirliyinin peşəkar briqadası təkim olunubdur və onlar indi hal-hazırda orada axtarışdadılar. Və belə insanların arasında hər halda ehtimal yox, sadəcə olaraq bu sahə üzrə mütəxəssis olan insanlar olur. Suyun axını üzrə necə gedə bilərdi, hardan keçə bilərdi deyə belə versiyalar rəy sürə bilirdilər də. Yəni belə versiyalar varmı? Məsələn, hara ilə keçə bilər, hardan gedə bilər, necə ola bilər deyə? Var, var Zahir müəllim. O cümlədən Kürqırağı yaşayan bu kənd sakinləri, cəmaat deyərəm, onlar bu birinci dəfə deyir, olub belə bədbəxt hadisələr. Amma belə deyək də, bu laf faciəvi, da bir ailədən ata bala. Faciəvi hadisədir. Yəni, təcrübəli insanlar var. Haradan, hansı istiqamətə vura bilər, haradan keçə bilər. Yəni, bütün o nəzəri hesablanmalar hamısı nəzərə alınaraq, yəni, axtarışlar o istiqamətdə davam edir. Təxminən axtarışın miqyası həmin ərazini artıq keçibmi? Yəni, başqa ərazilərə keçmisiniz, keçiblərmi? Keçib, çünki indiki dünəndən bəri, axşamdan bəri artıq belə deyək də, metr-metr, qarış-baqarışıya gəzirlər artıq bu vəziyyətdir. O dediyiniz çuxurlar vardı, dünən dediyiniz o qazılmış çuxurlar. Bəli, o çuxurlar yenə deyirəm, hamısına girli yoxlanılır, hamısına baxılır bir-bir. Yəni, onu nöqtədən deyirəm, yəni hamısı gəzilir. Əsas problem burada nədir, Zarnan? Bu qarqar, dünən də deyirəm, qarqar çayla bu kür birləşir həmin istiqamətdə. Bəli, bəli. Həmin o hadisə baş verən ərazə. Qarqar çay axdı, su da lilli sudur. Bunların sadəcə olaraq həmən o su gedir bir neçə kilometr köz boyu istiqamətində. Sadəcə olaraq bu davışların görüntüsünə bunlar maneçilik görədi suyun altında. Yəni onlarda belə bir spesifik aparatlar yoxdur mu? Məsələn, aydınlatsın, bulanlıq suyu belə aydınlatsın. Yəqin ki, yoxdur. Olsa yəqin ki, istifadə edirlər. Aydındır. Yəqin ki, onda elə siz dediyiniz kimi o qarqarla qarışdığına görə, orada lilləndiyinə görə su və o lilli suyun içərisində görmək də biraz çətindir. Belə deyək, çox da olsunlar. Bütün bacardıqların qoyublar ortaya ki, nə lazımdır. Allah kömək olsun və bir daha ailəsinə səbir diləyirik. Sizə də təşəkkürümü bildirirəm. Fövqəladə Hallar Nazirliyinə də minnətdarlığımı bildirirəm ki, belə operativ şəkildə məhz bu atabalanın axtarılmasında xüsusi ilə çalışırlar, əziyyət çəkirlər. Təşəkkürümü bildirirəm. Heç zəhmətləri yerdə qalmasın. İnanıram ki, tez bir zamanda bu atabala tapılar və
ailələrinə təqdim olunar. Allah köməkləri olsun. Allah səbr versin ailəyə. Həqiqətən də ürəyim ağrıdı mənim. Hər kəsin ürəyini ağrıtdı bu atabala. İnşallah ki, tapılarlar.